Məhbusu Əli Əliyevin Ali Məhkəmədə yenidən məsələsinə baxılırdı. Sizin gördükləriniz necə keçdi məhkəmə? Semih Hanım, məhkəmə prosesində belə, ümumiyyətlə qanunvericilikdə belə bir şey var ki, hakim qərarı elan etmədən, müşavirəyə gedib, gəlib o qərarı və yaxud da hökmü elan etmədən prosesə öz münasibətini, yəni deyək ki, o məhkuma, onun məhkum olub olmaması barədə hər hansı bir fikri bildirə bilməz. Amma əgər bildirərsə, mütləq o hakim işdən uzaqlaşdırılmalıdır. Çünki hökmdə bu kollektiv qəbul olunan qərar hər hansı bir kollektivin qərarı olur. Orada 3 nəfərdirlər. Bir ki, aparıcı hakimdir, 2 nəfər yancı hakimlərdir. Bunların müşavirəsində, müzakirədən sonra konsensus nəticəsində gəlinən və yaxud da ki, səs yoxluğu nəticəsində gəlinən rəyə əsasən qərar qəbul olunur və gəlir elan olunur. Amma məsələ buradadır ki, burada bu hakim deməli hörmətli vəkillə xeyli deyəndə cəmisi 3 dəqiqə, 4 dəqiqə belə məhkəmə prosesi getdi. Elə o 3-4 dəqiqəni birbaşa vəkillə müşahidə oldu, polemikada oldu və birbaşa sübut eləmək istəyirdi ki, Əli Əliyev günahkardır, Əli Əliyev təhqir eləyib. Burada ona görə də cəzalandırılmalıdır. Yəni qərarı əvvəldən bilindi ki, hakim mövqeyini elan elədi və bilindi ki, hakim qaydanda hansı qərar oxuyacaq. Sadəcə olaraq bunu eləyə bilməzdi. Əgər etirazı olan olarsa, deyək ki, hakimiyyət orqanlarından, deyək ki, Ali Məhkəmənin sədri və yaxud da ki, Fikrət Məmmədov, Nazir Fikrət Məmmədov, hər hansı bir hardası şübhələri varsa, o bütün gedişat hamısı məhkəmə prosesi çəkilir. Baxsınlar, görsünlər, elədir, yoxsa yox. Orada hakim mütləq işdən kənarlaşdırılmalıdır. Mən hesab edirəm ki, tək bu fakta görə qəbul olunan qərar, Ali Məhkəmənin hakimi tərəfindən Əli Əliyev barəsində dünən qəbul olunan qərar ləğv olunmalıdır. Əgər qanun varsa, bunlar qanuna əməl eləmək fikrində olarlarsa, mütləq o ləğv olunmalıdır. Çünki hakim özünün mövqeyini əvvəlcədən bildirmişdir. Bu ola bilməz. Olan kimi hakim işdən uzaqlaşdırılmalıdır. Bu belə. İkinci bir tərəfdən ümumiyyətlə, yəni sizin sualınıza cavab olaraq bunu mən dedim ki, əvvəlcədən artıq məlumdur. Məlumdur. Çünki hakim özü də mövqeyini aşkar eləyib, ondan sonra müşahidəyə getmişdi. Gələndən sonra da o aşkar elədiyi, dediyi mövqeyi də gəldi, qərar şəklində oxudu. Yəni, ona görə mən ifadə eləmişdim ki, adətən belə olur da, qayda belədir ki, hakim dinləyər, hakimlər korpusu bütövlükdə dinləyər, tərəfləri dinləyər, onların fikirlərini alar və müşavirəyə gedər, özü münasibət bildirməz, müşavirəyə gedər, müşavirədə gələn nəticəni qərar şəklində gələr, elan eləyər. Amma indi əksinə oldu, tərsinə oldu. Ona görə də hakim bütövlükdə işdən uzaqlaşdırılmalı idi, uzaqlaşdırılmadı, olmadı, belə bir proses olmadı və deyək ki, Ali Məhkəmənin sədri də bu çəkilişə, yəni orada gedən o prosesin çəkilişinə baxa bilər, mənim dediklərimin doğru olduğunu görə bilər. Əgər doğrudan da bunların hər hansı birindəsə bir ədalət varsa və yaxud da ki, Ədliyyə Naziri izləyə bilər və həmin məsələni müşahidə edə bilər. Burada qanun pozulmuşdur. İkinci bir tərəfdən başqa bir şey, Azərbaycanın qanunvericiliyində bütün ümumiyyətlə beynəlxalq aqlarda da, Azərbaycanın o insan hüquqlarına bağlı olan aqlarda hər birində bunlar qeyd olunur ki, hər hansı bir şəxs tərəfsiz mühakimə olunmaq hüququna malikdir. Yəni, o hakimlər, onu mühakimə edənlər tərəf ola bilməzlər. Amma məsələ buradadır ki, bütün məhkəmələrdə siyasi prosesdir, siyasi yüklü məhkəmələrdə olduğu üçün bu məhkəmədə də, Əli Əliyevin bütün məhkəmələrində və o cümlədə bu məhkəmədə də belə bir şey baş vermədi. Məhkəmə bütövlükdə tərəf tutur.
Əvvəldən bütün prosesleri mən müşahidə eləmişəm. Məhkəmə həmişə tərəf olubdu. Birbaşa hakimiyyətin tərəfində olubdu. Birbaşa İlham Əliyevin tərəfində olubdu. Və mən niyə İlham Əliyevin adını çəkdim? Çünki Əliyev kimin oponentidir? Kimin alternatividir? Təbii ki, Azərbaycan Respublikasının prezidentliyinə dəfələrlə namizəd olmuş bir şəxs Əli Əliyev. İlham Əliyevin oponentidir, onun alternatividir və təbii ki, Əli Əliyev nə vertolyot məsələsinə görə, o helikopter məsələsinə görə tutulmuyor, nə də ki, o Ramiz Göyşovun iddiası əsasında tutulmuyor, sadəcə olaraq bunlar bəhanədir və təbii ki, Əli Əliyev Azərbaycanda ictimai rəyi oynada bildiyi üçün, idarə etmə imkanında olduğu üçün və İlham Əliyevin fəaliyyətini, siyasi fəaliyyətini, bacarısızlığını, ölkəni qanunlarla idarə edə bilməməsini ifşa etdiyinə görə həbs olunubdur. Ona görə siyasi məhbusdur, ona görə vicdan məhbusudur. Fikrinə görə təqib olunub və həbs olunubdur. Ona görə də burada tərəf İlham Əliyevdir. Bəs bu hakim kimdir? Əli Əliyevi mühakimə edən hakim kimdir? Təbii ki, İlham Əliyev tərəfindən İlham Əliyevin sərəncamı ilə vəzifəyə təyin edilən olunmuş bir hakimdir. Təbii ki, İlham Əliyevin tərəfini tutmalıdır və bu qanunvericiliyin əslində düzgündür. Azərbaycanda siyasi proseslərdə İlham Əliyev tərəfdir. Onun təyin etdiyi hakimlər o siyasi motivlərlə həbs olunmuş insanları əslində beynəlxalq qanunvericiliyə görə, Azərbaycanın özünün də qanunvericiliyinə görə mühakimə oluna bilməz. Amma təəssüf ki, bura Azərbaycanda, Azərbaycanda belədir. Bunlar deyir ki, bura bizim bostanımızdır, burada qiyməti biz qoyuruq, bura bizim bazarımızdır, buzdan nırxı biz qoyuruq. Heç kəs bizim qoyduğumuz o, ki, o nırx, deyək ki, o qiymətlərdən kənara çıxa bilməz. Burada ixtiyar bizdədir. Bunlar belə idarə edirlər. İstəyirsiniz qalın burada, istəyirsiniz çıxın gedin. Bura bizimdir. Təşəkkür edirəm. Belə bir şəraitdə təbii ki, Azərbaycanda ədalətdən danışmaq mümkün deyil. Azərbaycan məhkəmələri artıq notarius orqanına çevrilibdir. Bir qayda olaraq notarius orqanıdır. Nə sifariş verirlərsə, onu da tədbiq edir. Siz təsəvvür edin, bu hakimin bir məsələ üzr istəyirəm, bir münasibət bildirim. Bu hakimin mövqeyinə, daha doğrusu səviyyəsinə. Deməli, Tahir Kazımov. Hakim Tahir Kazımov, bəli. Bəli, bəli. Bir qəhrəman kimi onun əksini də tanımalısan, bəli. Deməli, burada Toğrul bəylə, vəkillə bu müəyyən məsələlərin araşdırılmasında o polemikada əsaslar gətirdi. Toğrul bəy tutarlı əsaslar gətirdi ki, Əli Əliyevin həbs olunması, yəni bu istiqamətin cəzalandırılması, günahlandırılması hüquqla doğru deyil, bu mümkün deyil. Təəssüf ki, bu baş verir. Ona görə də xahiş elədi ki, ona bu məsələdə bəraət verilsin, apellyasiya məhkəməsinin qərarı ləğv olunsun. Başladı əsaslandırmaq ki, xeyr, elə deyil filan. Burada Əli Əliyev, orada sual formasında məsələ qoyulubdur. Əli Əliyevin günahlandırılması, cəni bir gün deməli, üçüncü həbsi ilə bağlı idi, üçüncü qondarma intiqamı ilə bağlı idi. Ramiz Göyüşov məsələsinin əlləri də. Ki, orada bir sual verir ki, indi gördün mü doyuşan kimdir hərif? Bu, əvvəllərdəki əsas məhkəmələr, əsas əvvəlki məhkəmələr əsas götürmüşdü ki, güya buna doyuşan deyib və həmin ifadə ilə bunu təkrir edib. Bu məhkəmə deyir ki, yox, söhbət doxşandan getmir, hərifdən gedir. Məsələ buradadır ki, özüm, ki hərif özü güya ki, haradasa təhqirdir, o şəxsiyyəti alçaltmaqdır, aşağılamaqdır. Məsələ buradadır ki, Azərbaycan dilçiliyində belə bir şey var da, siz özünüz də yəqin ki, bu istiqamətdə jurnalistsiniz, yəqin ki, həm də dilçisiniz. Ki, bu istiqamətdə kifayət qədər biliklərə maliksiniz. Məsələn, Azərbaycan dilində bir çox dillərdən fərqli olaraq, Azərbaycan dilində belə bir şey var ki, sözlərin ifadəsində insanın insana, qarşısındakına, yəni o ki, mükalimədə olduğu insana münasibəti də aydın olur. Ona hörmətlə mi yanaşır və yaxud da hörmətsiz mi yanaşır? Yəni, hörmətsiz yanaşır. Yəni, mən
ifade edir ki, bir sözünü həm də ifade edilir ki, mənim sənə qarşı hörmətim yoxdur. Məsələn, deyək ki, belə bir şeydir. Müraciət vaxtı siz də deyə bilərik, sən də deyə bilərik. Siz deyəndə bu hardasa hörmət mənasında başa düşülür, sən deyəndə adi. Yəni belə o şey hörmət mənasında başa düşülmür. Burada da deyək ki, adını demir, Ramiz demir. Deyək ki, hərf, yəni bu Ramiz sözündə olan hərflərdən biri. Bunu məhkəmə təhqir kimi görürür. Həm də deyəsən, orada belə bir qarşıdurma da olub ki, yap da, yap elə hakimiyyət, dövlət də, belə bir sözləşmə də olub orada. Bu, sən yapa qarşı, dövlətə qarşı, deyir, mən dövlətə qarşı deməyib, yapa qarşı deyib, yap elə dövlət də. Azərbaycan məhkəmələri, Səmiş xanım, başdan nəsə gəldi, görmədi, görmədi. Adam gülə bilmir, düzdür. Də, bütün adamın içindən qan axır, də, ürəyindən qara qanlar axır. Ki, belə dəhşət olmaz. Həm də ki, bu istəyirsən ki, belə acı da olsa, acı da olsa güləsən. Deməli, siz hesab edirsiniz, görün İlham Əliyev kimi rayon məhkəməsi yox. Rayon məhkəməsinin hakimi yox. Rayon məhkəməsinin dəlki sədri yox. Və yaxud da ki, apeliyasiya məhkəmənin hakimi yox. Və yaxud da ki, apeliyasiya məhkəmənin sədri yox. Və yaxud da kommersiya məhkəməsi. Və yaxud da ki, inzibati məhkəmə filan. Bu səviyyələrdə yox. Ali məhkəməyə hakim təyin edir. Hakim partiya ilə yapılan dövlətin fərqini ayırd edə bilmir. Doğru bəy deyir ki, bu məsələyə görə onu yapdan da çıxardıblar. Yapda da bu məsələ müzakirə olunur və onu yapın üzvlüyündən azad ediblər, vəzifəsindən, vəzifədən azad ediblər. Deyir ki, siz bu dövləti bu məsələyə qatışdırmayın. Doğru bəy deyir ki, ay cənab hakim, axı burada bu dövlətin nə işi var? Yap nə vaxtdan dövlət olur, falan olur. Siz təsəvvür edin ki, partiya ilə dövləti, bunları ikisini, bu dövlət partiya ifadələrinin arasında olan fərqi, oxşarlığı və yaxud da ki, nəyi bir-birindən ayırd edə bilməyən minnətdaram, həqiqətən minnətdaram ki, siz yaxından həm də izləyirsiniz, həm məhkəmə iclaslarına da gedirsiniz. Əli Əliyev özü artıq bu məhkəmələrinə gəlmir və başa da düşmək olar. Ona görə ki, bunlar məshəkkədir və o bu məshəkkədə artıq iştirak etmək də istəmir. Nəyə görə gəlsin, nəyə ehtiyac var ki, belə məhkəm? Mən də hətta bir dənə müəllif elədim, yoldaşlara təhrik elədim ki, ümumiyyətlə, sosial şəbəkələrdə və digər mətbuatda qeyd eləmək lazımdır. Məhkəmələri elə baykot eləmək lazımdır ki, nə əhəmiyyəti var ki, Əli Əliyev gəlmir, obrusu gəlmir, obrusu gəlmir, haqlı olaraq da gəlmir. Nə əhəmiyyəti var? Bunların verəcəyi qərar məlumdur.